Dayanın bir çağın, dayanın barı. Ey mənim ömrümün gözəl anları, tecə xəyal olub uzaqlaşmayın, dayanın, keçmişlə qucaqlaşmayın. Mən necə sevindim, necə ağladım, necə ürək açdım, könül bağladım. Sizsiniz şahidi, danışın aylar, ey axan bulaqlar, kükrəyən çaylar. Siz də söhbət açın, siz də söyləyin, dağlara, daşlara xəbər eləyin. Deyin ki, köhnə il bizi tərk edir, illər gəldi gedər ya ötər gedir. Demirəm illəri başa vurmayaq, demirəm birlikdə məclis qurmayaq, amma unutmayaq, unutmayaq biz. Ömür nə dəryadır, nə də ki dəniz. Ötüşən hər saat qurtaran hər il, getdimi geriyə qaydan deyil. O nurlu illərin şanı, şöhrəti qalsa da tarixdə daim əbədi. Özləri dayanmır, gedir irəli, əzəldən belədir ömrün illəri. Axar bir çay kimi süzülür illər, baş alıb yan-yana düzülür illər. Onlara vəfasız deyirəm ki, mən gözəl gəncliyimi alır əlimdən.